Bugün xüsusi dövlət mühafizəsi sayəsində çalışan əməkdaşların peşə bayramı günüdür. Strateji obyektlərin mühafizəsi Dövlət Agentliyinin əməkdaşlarının peşə bayramı ilə əlaqədar agentliyin rəisi general-mayor İlqar Abbasov və şəxsi heyəti Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin məzarını ziyarət edib. Dahi şəxsiyyətin əziz xatirəsini dərin ehtiramla yad edərək məzarı önünə əklil və gül dəstələri qoyublar. Şəhidlər xiyabanında vətənimizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarını qurban vermiş şəhidlərimizin əziz xatirəsi yad olunaraq məzarların üstünə güllər düzülüb. Qeyd edək ki, beynəlxalq terrorizmin və sui-qəstlərin geniş vüsət aldığı bir vaxtda mühafizə işinin təkmilləşdirilməsi, terrorçuluğa qarşı mübarizə, yüksək peşəkarlığa malik kadrların hazırlanması agentliyin qarşısında duran əsas vəzifələrdəndir.